Deməli saat 08:25. Qəbələ Laza kəndindəyik. Hər birinizin gününüz uğurlu olsun, sabahınız xeyirli olsun. Həqiqətən deyildiyi qədər də manevrları çox olan bir yoldur. Bu da mənim dəyərli komandamdır. Artıq 2 saat yol gəlmişik. Çayı keçmək, dəmir aparan çayını keçmək məcburiyyətində qaldıq. Və vəziyyətimiz budur. Budur. Şəlalənin yaxınlığına gəldim, çatdım. Son 2% zaryatka. 4 saatdan çox yol fəth etmək və ucuq şəlaləsinə gəlib çatmaq.